Halbuki Allah rəhmətini 900 yerə bilib, birini göndərib dünyaya, Adəmdən bəri insanlara o rəhmətlə rəhm edir. Heyvanlar öz balalarına, cinlər də öz aralarında. Sənin övladıma olan sevgin var, təkcə sənin hələ yoldaşın kim demirəm, təkcə sənin övladıma olan sevgin. Allah Taala'nın yer üzərinə göndərdiyi bir rəhmətin neçənci cüzdür bilinmir. Bəzi alimlər deyir ki, əgər Allah onu bir yarım göndərsəydi, bəlkə valideyn övladını yeyərdi. Yəni, bir yarım olsaydı, bir yeyərdi. Bəzi heyvanlar birlə yeyirlər. Dovşan məndən balasını yeyir, pişik də. Çox istədiyindən. O birdə də, onda prosu biraz artıq olur, yeyir. Subhanallah, deyir, 99'unu da saxlamışam. 99'unu saxlamışam, təsəvvürə gətirsən nə deməkdir bu? La havlə və la quvvətə. Yəni, Allahın rəhmətinin qranica yoxdur. Allahın rəhmətinin həddi yoxdur, Allah bilir nə qədərdir. Özü bilir. Bizim o barədə bir elmimiz yoxdur. Rəhməti genişdir və qəzəbindən üstündür. Vəsiət rəhməti kullə şey. Rəhmətim hər şeyə əhatə edir.